Daha bir tarihi uğurun astanasında. Grup mərhələsi öncəsi son qarşılaşma. Yenə ümidlərimizlə yeni qalibiyyətə köklənəcək. Avropa Ligasında 7 dəfə grup sevinci yaşayan Qarabağ üçün növbəti şans. Sloveniyada Olimpiyanı 2 cavabsız qolla məğlub edən köhlən atların Bakıdakı hədəfi üstünlüyünü qorumaqdır. UEFA Avropa Ligasında play-off mərhələsinin cavab oyunu. Tofiq Bəhramov adına Respublika stadionunda Qarabağ-Olimpiya maçı. Avqustun 31-i saat 20-də CBC Sport'un canlı efirində.